Salam əziz şagirdlər. Bu videoda sizlərlə 2019-cu ildə 7 aprel tarixində keçirilmiş buraxılış suallarına baxacağıq. İzaha başlamamışdan öncə qeyd edim ki, dərslərimizə qoşulmaq üçün qeyd etdiyimiz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dərslərimiz onlayn və əyani şəkildə keçirilir. Başlayaq suallara. Deməli, birinci sualda bizdən 14-dən böyük və 25-dən kiçik olan və 3-ə bölünən ədədlər çoxluğu soruşur. Deməli, burada diqqət edəsiniz variantlara. Y variantına bu öz əksini tapıbdır. Çünki burada verilmiş 15, 18, 21 və 24 hər biri 3-ə bölünür. Daha sonra keçək ikinci suala. İkinci sual törəmə ilə bağlı bir sualdır. Sadəcə olaraq törəmə hal-hazırda artıq buraxılışa düşmür, amma yenə də o vaxt düşüb deyə sualda izah edək. Deməli, y bərabərdir x kubu bölünsün 3 funksiyasının törəməsini tapın deyir. Deməli, biz törəməni burada tapsaq, y-in törəməsi bərabərdir. Bildiyiniz kimi, törəmənin dəyişənin qüvvəti əvvələ keçir. 3 keçir əvvələ, vurulsun. Qüvvət üstü bir vahid azalır və məxrəc oluşum qalacaq. Bu da bərabərdir. 3 ilə 3 gedir. Burada qalır, deməli, x-in kvadratı formada. Doğru cavab verib bizə D variantında. Daha sonra baxaq üçüncü suala. Deməli, üçüncü sualda soruşulur ki, 360 ədədinin sadə vuruqlarının sayını tapın. Deməli, 360 ədədini mən yaza bilərəm. Sadə vuruqlara ayıra bilərsiniz. Ancaq mən belə vuruqlara formula ayıracağam. 36 vurulsun 10 deməkdir. 36 isə 4 vurulsun 9 deməkdir. Və vurulsun bir də 10. Bərabərdir. 4 yazaram 2 vurulsun 2 şəklində. 3 yazaram 9 yazaram 3 vurulsun 3 şəklində. Və 10 isə yazacağım 2 vurulsun 5 şəklində. Onda burada bərabərdir. 2-dən 3 dənədir. 2-nin üstü 3. 3-dən 2 dənədir. 3-ün kvadratı və 5-dən də 1 dənədir. Bizdən sadə vuruqların sayını soruşurdu. Sadə vuruqların sayı deyəndə qüvvətləri toplayırdıq. 3 üstə gəlinsin 2, üzərinə gəlinsin 1. Çünki 5-in üzərində burada 1 var. Bərabərdir 6. Doğru cavab kimizə verəcək? D variantı. Daha sonra baxaq 4-cü suala. Deməli, 4-cü sualda tənlik verilmişdir. Yəni, biraz buranı təmizləyək. Deməli, 4-cü sualda bizə bir tənlik verilib. 15 bölünsün x bölünsün 4 bərabərdir 5 tənliyinin kökündən 10 vahid böyük bir ədəd istəyir. İlk öncə gəlin çarpaz vuraq. 5-in məxrəcinə 1 yazıb çarpaz vursaq, alarıq 15, üzərinə gəlinsin x bərabərdir 20-yə. Buradan x-i tapmaq üçün 15-i sağ tərəfə keçirsək, 20-dən 15 çıxarıq və x-i 5 tapmış olacaq. Tənliyin kökündən 10 vahid böyük o deməkdir ki, yəni x üzərinə gəlin 10 deməkdir. X-i də biz 5 tapmışıq. 5-in üzərinə 10 gəlsək, cavabımızı 15 almış olacaq. Doğru cavab kimi burada bizə verilib C variantında. Daha sonra baxaq 5-ci suala. Deməli, 5-ci sualda cədvəldəki ədədlərdən ədədlərin hansı hissəsi natural ədədlərdir sualı soruşulur. Deməli, sadə sualdır. Yəni, baxaq, burada 8 və 24 naturaldır. Digərləri natural deyil. Nə qədər ədəd var? 8 ədəd var. 8-də 2. 8-də 2 dənə deməkdir. 4-də 1 deməkdir. Surət və məxrəcin ixtisar aparsaq. Bu da A variantına verilir. Daha sonra keçək 6-cı suala. Deməli, 6-cı sualda deyir, beta bərabərdir 2 alfa. Olarsa alfanı tapın. Burada yəqin ki, alfa iti bucaq buranı göstərilir. Sadəcə şəkillər sonradan yığılma da ola bilər, üzərində qeyd olunmasın. Beta isə buradır. Və bunlar uyğun tərəfləri deməli, təbii ki, burada bu A nöqtəsi, A xətti bura verilib yəqin ki. B də bura verilib. Bunlar bir-birinə paraleldirsə, A ilə B bir-birinə paralel şərti burada verilibdir. Deməli, bunlar paraleldirsə, alfa ilə betanın cəmi nə olacaq? Alfa ilə betanın cəmi 180 dərəcə verilmiş olacaq. Bərabərdir 180. Daha sonra beta 2 alfa verildiyindən görə gətirib yerinə qoysam, alfa üzərinə gəlinsin 2 alfa bərabərdir 180.
Buradan 3 alfa bərabərdir 180-ə. Alfa bərabərdir 180 də 3-ə böləndə 60 alacam. Doğru cavab kimi verir mənə B variantı. Daha sonra baxaq 7-ci suala. Deməli, 7-ci sualda çevrənin mərkəzi O nöqtəsi olarsa, deməli, bucaq AOD bizə verilib 110 dərəcə. Gəlin qeyd edək. Bucaq AOD. D nöqtəsi buradır. Sadəcə yaxşı düşməyib burada. Aha. Deməli, bucaq AOD buradırsa, bura olacaq 110 dərəcə. Daha sonra DOC isə bu hissədir. Burada olacaq 100 dərəcə. Və BOC isə bura isə 80 dərəcə verilibdir. Bizdən bu hissəni soruşur. Burada bir alfa deyək. Deyək ki, buranı soruşur. 2 yolla yaza bilərsiniz. Bildiyimiz kimi tam bucaq 360 dərəcədir. Hamısını toplayıb ya 360 dərəcəyə bərabər edərsiniz. Yəni bu formada 100 üzərinə gəlinsin 110, üzərinə gəlinsin 80 və üzərinə gəlinsin alfa. Bərabərdir 360. Bu formada da yaza bilərsiniz. Buradan da alfa bərabərdir 360 çıxılsın. 360 çıxılsın buradan. Deməli 210, 290. Alfa da bərabərdir 70 dərəcə. Ya bu formanı yaza bilərsiniz və yaxud da ki, burada bu hissə bir açıq bucaqdır. Bildiyimiz kimi açıq bucaqların da cəmi 180 dərəcə olmalıdır. Yəni alfa üzərinə gəlinsin 110 bərabərdir 180. Buradan da alfanı 70 dərəcə tapa bilərdiniz bu formada. 2 yolla da yazmaq olardı. Bu B variantı verir. Sonra keçək 8-ci suala. Deməli, 8-ci sualda bizdən nə soruşub? Deyir sahəsi 360 cm kvadratı, eni 12 cm olan düzbucaqlının perimetrini hesablayın. İlk öncə gəlin bir düzbucaqlı çəkib görsədək. Deməli, düzbucaqlının bilirik ki, tərəfi A olsun bura, burada bir B olsun. Bilirik ki, bunun perimetri P bərabərdir 2 vurulsun A üzərinə gəlinsin B düsturu ilə tapırıq. Sahəsi isə enin uzunluğuna vurur. Yəni A vurulsun B deyək. Daha sonra bizdə burada sahəsi 36 cm kvadrat verib. Daha doğrusu enin isə 12 cm verib. Aha. Deməli, burada biz deyək ki, bunun enin bizə 12 veribsə, onda bura yazacağım 12. Digər tərəfində işim yoxsa təbii ki, A da burada qalacaq öz yerində. Onda sahəsi uzunluğun eninə vurduğumuza görə A vurulsun 12 bərabərdir 360 şəklində yazacağıq. Yəni qoyuruq yerinə. Buradan A-nı tapıram. Deməli 360-ı böləcəm 12-yə. Və buradan da A-nı tapıram 30. Deməli düzbucaqlının uzunluğu 30 imiş. Perimetrini soruşur, gətirib yerinə yazacaq burada. P bərabərdir 2 vurulsun 30 üzərinə gəlinsin 12. Bu da bərabərdir 2 vurulsun 42 bərabərdir 84. Doğru cavab kimizə verəcək? Deməli, bu yəqin A variantıymış. Bu A variantı. Doğru cavab kimizə A variantını verəcək. Daha sonra keçək 9-cu sual. Funksiyanın təyin oblastını tapındır. Aha. Deməli, 2 üstə gəlinsin x bölünsün kök altında 1,6 çıxılsın 0,2 x. Deməli, funksiyasının təyin oblastını deyir. Birinci biz bilməliyik ki, kök altı funksiya hər zaman, yəni kök altı ifadə hər zaman nə olmalıdır? Sıfırdan sıfır ola bilməz, yəni müsbət olmalıdır və məxrəcdə olduğuna görə sıfırdan da böyük olmalıdır. Yəni mən yazacağım ki, 1,6 çıxılsın 0,2x böyükdür sıfırdan. Və buradan x-i bir tərəfə, ədədi bir tərəfə keçirsək, alacağıq ki, mənfi, yəni 1,6-nı sağ tərəfə atsam, mənfi 0,2x böyükdür mənfi 1,6-dan. Hər tərəfində mənfi 0,2-yə bölsək, buradan alaraq ki, x kiçikdir 8-dən. Yəni 8-dən kiçik qiymətlər. 8-dən 8-i almır, 8-dən kiçik qiymətlər. Bu da bizə verəcək mənfi sonsuzluqdan 8-ə kimi.
Doğru cavab kimi bizə verəcək? C variantı. Sonra baxaq 10-cu suala. Deməli, 10-cu sualda verilib 0,2 üstü x kvadratı çıxılsın 10. Bu da böyükdür 5 üstü 3x-dən. Bərabərsizliyini ödəyən neçə tam ədəd vardır? İlk öncə biz gəlin burada 0,2-ni kəsrə çevirək. Yəni bu 5-də 1 şəklində yazacağam. 5-də 1 şəklində yazacağam. 5-də 1 üstü x kvadratı çıxılsın 10. Böyükdür 5 üstü 3x-dən. Bu formada yazacağam. Daha sonra və mən 5-də 1-i buranı olduğu kimi saxlayıb sağ tərəfini artıq dəyişəcəm. X kvadratı çıxılsın 10. İndi mən 5-də x-i, 5 üstü daha sonra 3x-i bu formada yaza bilərəm. 5 üstü 3x-i bu formada yaza bilərəm. Bərabərdir. 5-də 1 üstü mənfi 3x. Çünki biz bunu üstü mənfidirsə tərsinə çevirəcəyik və 5 ilə qalxıb 5 üstü 3x olacaq. Gətirib burada yerinə qoysaq 5-də 1 üstü mənfi 3x şəklində yaza bilərəm. Təbii ki, burada əsaslar eynidirsə qüvvətlərimiz artıq eyni olmalıdır. O zaman bərabərsizliyimiz əsasən yazacaq ki, x kvadratı çıxılsın 10 böyük olmalıdır. Nədən? Böyük olmalıdır. Daha doğrusu böyük olmayacaq. Diqqətlə qulaq asaq. Niyə? Çünki baxın 5-də 1 nədir? 5-də 1 1-dən kiçik olduğuna görə, yəni 1 ilə 0 arasında olduğuna görə biz artıq qüvvətlərin yazanda işarəni dəyişəcəyik. İşarəni dəyişəcək deyə onda x kvadrat çıxılsın 10 kiçik olacaq mənfi 3x-dən. Və bu zaman x kvadratı çıxılsın 10 mənfi 3x-i sol tərəfə atanda üzərinə gəlinsin 3x kiçik olacaq nədən? Kiçik olacaq 0-dan. Aha, deməli biz bunu qruplara ayırsaq, diskriminantını tapa bilərik və yaxud da ki bildiyimiz sadə qruplara ayırsaq. Deməli 3x-i belə yaza bilərik. Gəlin bu formada daha ardıcıl olaraq yazaq. Deməli x kvadratı üstə gəlinsin 3x, yerlərini dəyişirəm, təbii ki, heç nə dəyişməyəcək, toplamları yeni dəyişəcəm, dəyişmədiyinə görə. Buradan mən 3x-i artıq parçalamalıyam, çünki vurğular şəklində göstərmək üçün 3x-i parçalasaq, deməli köklərinin hasili mənfi 10 verməlidir, cəmi 3 verməlidir və bu da müsbət 5 ilə mənfi 2. Müsbət 5 ilə mənfi 2 olacaq. Yəni x kvadratı üstə gəl 5x çıxılsın 2x şəklində yazdım və çıxılsın 10. Yəni 3x-i parçaladım 5x çıxılsın 2x şəklində. İndi burada mən x-i çıxarsam birincidən x üstə gəlinsin 5 burada qalar. Çıxılsın 2-ni də buradan çıxarsam və mənfi 2-ni çıxartsam o zaman qalacaq x üstə gəlinsin 5. Kiçikdir 0-dan. Buradan ortaq olan x üstə gəl 5-dir. X üstə gəlinsin 5-i çıxardıram. Və digər yerdə qalanları da yazıram. X çıxılsın 2 qalmışdır. Kiçikdir 0-dan. Aha. Deməli burada köklərimizi 0-a çevirən. Burada mənfi 5-dir. Burada isə 2-dir. Qeyd eləsək. Deməli heç birini almır. Çünki 0-dan ciddi kiçikdir. Burada 2 və burada mənfi 5. Aralıqlarını təyin eləsək, 2-dən böyük qiymət qoysaq, məsələn 3 versək, bura zaten müsbət olacaq, burada müsbət olacaq. Yəni 2-dən belə deyək, 2-dən böyük qiymət qoyanda biz ifadəmizdən müsbət alırıq. O zaman bura müsbətdir. 2 ilə mənfi 5 arasında bir qiymət qoysaq, ifadə mənfi olacaq. 5-də mənfi 5-lə kiçik bir ifadə qiymət qoysaq, bura yenə müsbət olacaq. Bizə kiçik qiymət lazım idi. Yəni mənfi 5 və 2 aralığı olacaq formada. Bizdən nəyi soruşmuşdu? Bərabərsizliyini ödəyən neçə tam ədəd var? Deməli, bərabərsizliyini ödəyən neçə tam ədəd var? 2 çıxılsın mənfi 5 və heç bir daxil olmadığına görə 1-i də çıxacam. Bu da bərabərdir 6. Deməli, bərabərsizliyimizi ödəyən 6 dənə tam ədəd var. C variantı. Və yaxud da ki, aralıq dara olduğuna görə tapa da bilərdiniz. Hansılar idi? Mənfi 4, mənfi 3
-2, -1, 0, 1, 1, 2, 3, 4, 5, 6. Yəni buradan da görə bilərsiniz. Daha sonra baxaq 11-ci suala. Deməli, 11-də ədədi silsilə ilə bağlı olan bir sual tipidir. Deməli, S9 bizə verilib 72, yəni ilk 9 dənə həddin cəmi 72-dir. Bizdən soruşur A5-i tap. Deməli, A5 sual. Aha. Birinci gəlin biz S9-un açılışını yazaq. Deməli, S9 nəyə bərabərdir? S9 bərabərdir A1 üzərinə gəlinsin A9 bölünsün 2 vurulsun 9 bərabərdir 72. Aha. Və biz burada A1 ilə A9 bizə nəyi verir? A1 ilə A9 bizə deməli, A1 ilə A9-un cəmi mənə verir A10-u. Düzdür? Aha. Deməli, A1 ilə A9 bizə A10-u vermiş olur. Bəs A10 nəyə bərabərdir? A10 isə bərabər olacaq nəyə? A10 isə A5 ilə ifadə eləsək, 2A5 şəklində yaza bilərəm. 2A5 şəklində yaza bilərəm. Düzdürmü? Gətirib yerinə qoysaq, o zaman olacaq 2A5 bölünsün 2 vurulsun 9 bərabərdir 72. Buradan 2-lər ixtisar getsə, olar A5 vurulsun 9 bərabərdir 72. O zaman A5 bərabərdir 72-nə 9-a bölsək 8 almış olacaq. Doğru cavab kimi 8. B variantı. Daha sonra biz burada baxaq 12-ci suala. Trigonometriya ilə bağlı bir sualdır. Aha. Deməli, verilib ki, sinus alfa üzərinə gəlinsin beta çıxılsın kosinus alfa vurulsun sinus beta bölünsün sinus beta. Burada nəsə bir dənə dəyişiklik olmalıydı. Çünki məxrəcdə səhv eləmirəmsə, məxrəcdə misalda sinus verilib. Çünki bu misallar sonradan yığılmadı. Qəbul sualları. Burada səhv eləmirəmsə kosinus beta olmalı idi. Kosinus beta olmalı idi. Aha, bərabərdir. Yəni burada da düzəliş eləyək. Burada kosinus beta olmalıdır. Deməli, sinus alfa ilə alfa üzərinə gəlsin betanın açılışını yazsaq, cəmi düsturunu yazsaq, bu nəyə bərabərdir? Sinus alfa vurulsun kosinus beta çıxılsın kosinus alfa vurulsun sinus beta və üstə gəl kosinus alfa vurulsun sinus beta. Niyə üstə gəl oldu? Çünki burada qarşıda mənfi var deyə bu işarə əksinə dəyişdi. Burada bir də bölünsün, məxrəcdə yazsaq kosinus beta. Aha, burada diqqətlə fikir versək, kosinus alfa sinus beta ikinci kosinus alfa sinus beta ilə eyni olduğuna görə bunlar islah gedir, bərabərdir. Yuxarıda qalır sinus alfa vurulsun kosinus beta, məxrəcdə də qaldı kosinus beta. Kosinus betalar da buradan ixtisar getsə, qalır sinus alfa. Sinus alfa doğru cavab kimi bizə verəcək A variantını. Daha sonra baxaq 13-cü sual. Deməli, 13-cü sualda bizdə nə verilib? Deyir, müstəvidən 12 sm məsafədə olan nöqtədən bu müstəviyə 60 dərəcə altında çəkilmiş mailin uzunluğunu tapın. Deməli, müstəvidən bir müstəvi olsun. Deyək ki, müstəvi belə olsun.
Aha. Müstəvidən 12 sm məsafədə. Deməli, müstəvidən 12 sm məsafədə bir nöqtəmiz olsun və bu nöqtədən bu müstəviyə 60 dərəcə bucaq altında. Deməli, 60 dərəcə bucaq altında deyərsə, o zaman bura olacaq 60 dərəcə. Aha. Və biz buradan bilirik ki, düzbucaqlı bir bucaq alındı. Digər iti bucağın biri 60-dırsa, o zaman bura olacaq 30 dərəcə. Bura 30 dərəcədir. Aha, deməli, 30 dərəcəli bucaq qarşısında duran katet. Yəni bu hissə, bura bir dənə A deyək. Aha, deməli bu A, yəni 30 bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. Və 60 dərəcəli bucaq qarşısında duran katet isə digər katetin kökdə 3 mislinə bərabərdir. O zaman mən A-nı tapmaq üçün burada bu hissəni tapmaq üçün, yəni bu hissəni tapmaq üçün nə edəcəm? 12-ni böləcəm kökdə 3-ə. Niyə? Çünki dedik ki, 60 dərəcəli bucaq qarşısında duran katet digər katetin kökdə 3 mislidir. Onda əksin, yəni digərini tapanda isə bunu kökdə 3-ə bölməliyik. Bu da bərabərdir. 12-ni kökdə 3-ə bölsək, bizə verəcək 4 kökdə 3. Aha, deməli bu hissə oldu, yəni bu katetimiz oldu 4 kökdə 3. Bura 4 kökdə 3-dürsə, onda bu 30 dərəcəli bucaq qarşısında durubsa, o zaman bizim mailimiz olacaq bunun 2 qatı, yəni 8 kökdə 3. Bu qədər. Bizdən də soruşurdu bunu. Doğru cavab kimi bizə verəcək C variantı. Burada Y variantı 8 kökdə 3-dür. Yəqin ki, o bir başqa dediymiş. Aha. Daha sonra baxaq burada 14-cü suala. Deməli, 14-cü sualda görə bizdən nə soruşur? Deməli, A üstə gəlinsin, A üzərinə gəlinsin M. Cəmin bizə 3 verib. Və tənliklər sistemi sonsuz sayda həlli olarsa, A, B, M dəyişənlərin qiymətlərini tapın. Aha, birinci tənliyimizi köçürdək. Deməli, AX üzərinə gəlinsin MY bərabərdir 5 və 2X üzərinə gəlinsin 4Y bərabərdir B. Tənliyimizin sonsuz sayda həlli varsa, o zaman bunların nisbətləri bir-birinə bərabərdir. Yəni, nələrin nisbəti? A bölünsün 2-nin, daha sonra bərabər olmalıdır M bölünsün 4-ə və bu da bərabər olmalıdır 5 bölünsün B-yə. Bu formada. Mən burada birinci bu hissəni götürüb həll eləsəm, o zaman alaram ki, çarpaz vursam, yəni çarpaz vursam 2 olacaq, 2 vurulacaq M-ə olacaq 2M bərabərdir. A vurulacaq 4-ə olacaq 4A. Və buradan hər tərəfini 2-yə bölsəm, M-ə alaram 2A. Deməli, M 2A-ya bərabərdir. Daha sonra, və yuxarı hissəyə birinci hissəyə qayıtsam, yəni bizə tənlikdə verilən A üstə gəlinsin M 3 verilib. Mən onu gəlib burada nəzərə alsam, A üstə gəlinsin M cəmi 3-dürsə, mən M-in yerinə 2A qoysam, alaram A üzərinə gəlinsin 2A bərabərdir 3. Və təbii ki, buradan alacam 3A bərabərdir 3-ə, A-nı alıram 1. Deməli, A-nın qiymətini tapdım 1. A 1-dirsə, gətirib burada yerinə qoysam, o zaman 2-ni 1-ə vursam 2, M-i də alacam 2. Deməli, M-i və A-nın qiymətini tapdım. İndi, gətirib bu hissədə yerinə nəzərə alsam, indi isə bu hissəyə baxsaq, M-in qiymətini artıq tapmışam. 2 bölünsün 4 bərabərdir 5 bölünsün B-yə. Və buradan çarpaz vursaq, 2B bərabərdir 20-yə və B bərabərdir 10-a. Deməli, B-nin də qiymətini tapdıq 10. Bizdən də bunları soruşurdu. A, B, M-in qiymətləri oldu 2, 1 və 10. Bu formada tapmış oldu. Daha sonra, baxaq 15-ci sualımıza. Deməli, 15-ci sual bərabərsizliklə bağlı düşən bir sualdır. Deməli, 0,1 kiçikdir 0 tam kiçik daxil daha doğrusu 0,1 x-dən nömrəsini yazaq sualın bura. Nömrələrini yazmıram. Yadımdan çıxır. Aha, çıxılsın 0,8 və bu da kiçikdir 0,5-dən. Deməli, burada mən hər tərəfə, təbii ki, x-in yanında olan sərbəst həddi yox etmək üçün mən hər tərəfə 0,8 əlavə eləsəm, o zaman alaram ki, 0,1 üzərinə gəlinsin 0,8
kiçik daxildir 0,1x çıxılsın 0,8 və bura mən 0,8 əlavə etdiyimə görə hər tərəf əlavə edirəm. Bu da kiçik daxildir 0,5 üzərinə gəlinsin 0,8. Məlum məsələdir ki, burada 0,8-lər gedəcək və burada qalır 0,9 kiçik daxildir 0,1x, bu isə kiçik daxil olacaq 0,5 ilə 0,8-in cəmi 1,3 bu formada. Və burada hər tərəfin 0,1-ə bölsəm, alaram 9-dan böyük bərabər x, bu isə kiçik bərabər 13-dən. Bizdən soruşmuşdu bərabərsizliyin tam əllərinin cəmini tap. Deməli, x burada alacaq. Hər ikisi daxildirsə 9, 10, 11, 12 və 13 almış olacaq. Bunların da cəmi mənə verəcək. Deməli, 9-dan 10, 19, üstə 11, 30, bu da 25. Deməli, 55 vermiş olacaq. Cəmimiz olacaq 55 bu formada. Daha sonra baxaq 16-cı suala. Deməli, 16-cı sual. Deməli, 16-cı sualda bizdən verilib ki, a bərabərdir loqaritma kökdəki əsasdan 16 çıxılsın loqaritma kökdə 3 əsasdan 9. Fərqlərini hesablayın. Deməli, bu sualda biz bərabərdir. Artıq kökdəkiləri biraz da sadələşdirək. Yazaq ki, loqaritma mən burada bunu da yaxşılayacaq. Deməli, burada kökdəkini yaza bilərəm. 2 üstü 2 dəbi şəklində yaza bilərəm. Və 16-nı isə yaza bilərəm 2 üstü 4 şəklində. Daha sonra çıxılsın. 3-ü də eyni şəkildə yazacağım. 3 üstü kökdə 3-ü yazacağım 3 üstü 2 dəbi şəklində. 9-a yazacağım 3-ün kvadratı şəklində. Bərabərdir. Bilirik ki, bu hissə qarşıya tərs olaraq gəlir. Bura isə olduğu kimi gəlir. Bu nəzərə alsaq, o zaman olacaq deməli 4, yəni bölünsün 2-də 1, loqaritma 2-dən 2, yəni 2 əsasdan 2 çıxılsın. Digər tərəfdə eyni olacaq. 2 bölünsün 2-də 1, loqaritma 3 əsasdan 3. Təbii ki, biz bilirik, loqaritma 2 əsasdan 2 1 deməkdir. Eyni ilə 3 əsasdan da 3 1 deməkdir. Onda bu bərabər olacaq. 4-ü 2-də 1-ə böləndə 8, 2-ni 2-də 1-ə böləndə 4. Bu da bərabərdir 4. Cavabımız olacaq 4. Daha sonra baxaq 17-ci suala. Deməli, 17-ci suala keçid eləyək. 17-ci sualda bizə verilib ki, x bərabərdir kökdə 5 çıxılsın. Bunu biraz sərgələşən şəkildə yazaq ki, sonra problem olmasın. Kökdə 5 çıxılsın 2. Ədədinin tərsi ilə y ədədinin hasilini tap. Deməli, y bizə verilib kökdə 20 çıxılsın 4. Deməli, burada x ədədinin tərsi nə deməkdir? Yəni, 1 bölünsün x vurulsun y deməkdir. Yəni, bunların bizdən hasilini soruşur. Onda gətirib yerinə yazsaq, bu da bərabərdir. 1 bölünsün kökdə 5 çıxılsın 2. 20-ni də yazsaq, yəni olduğu kimi yazaq, daha sonra sadələşdirək. Kökdə 20 çıxılsın 4. Bərabərdir. 1 bölünsün kökdə 5 çıxılsın 2 olduğu kimi qalsın. Vurulsun. Kökdə 20 nə deməkdir? Yəni 4 vurulsun 5 deməkdir. Oradan 2 çıxsa, yəni olacaq 2 kökdə 5 çıxılsın 4. Buradan da mən 2-ni ortaq çıxartsam, yəni mətrcədən çıxarsam ortaq vurur kimi. Burada qalacaq 1 bölünsün kökdə 5 çıxılsın 2. Buradan da 2-ni çıxartsam qalacaq 2 vurulsun kökdə 5 çıxılsın 2. Gördüyümüz kimi məxrəclə bu gedəcək. Cavabımız qalacaq. 2-ni də 1-ə vursaq 2. Cavabımız olacaq 2.
17-də oldu. Doğru cavab kimi 2. Daha sonra 18-ci suala baxaq. Deməli, 18-ci sualda 17-ni yazdım, 18 keçirik. Deməli, 18-də bizə verilib ki, deməli, tangens kvadratı 2x çıxılsın sinus x bərabərdir. 1 bölünsün kosinus 2x. Birinci yanıldığı kimi köçürdək. Deməli, tangens kvadratı 2x çıxılsın sinus x bərabərdir. 1 bölünsün kosinus kvadratı 2x. Kosinus kvadratı 2x. Və bir də çıxılsın 15 var burada. Yoxsa, yox, bu 1,5 çıxılsın 1,5. Aha. Deməli, burada biz bu tənliyi həll etmək üçün nə eləyə bilərik? Tangens kvadratı 2x-in yerinə mən yaza bilərəm. 1 bölünsün kosinus kvadratı 2x çıxılsın 1 yaza bilərəm. Və bunu, yəni tangens kvadratı 2x-in yerinə yazdım. Buradan göstərək yoxla. Çıxılsın sinus x bərabərdir. 1 bölünsün kosinus kvadratı 2x. Çıxılsın 1,5. 1,5. Buradan hər tərəfdən, sağdan soldan 1 bölünsün kosinus kvadratı 2x-lər islah gedəcək. Nə qalır burada? Qalır -1. -1 də sağ tərəfə atsaq, olacaq nə? Mənfi sinus x bərabərdir. -1,5 üzərinə gəlinsin 1. Buradan mənfi sinus x bərabər olacaq mənfi 0,5-ə. Təbii ki, hər tərəfi mənfiyə vursaq, alaraq ki, sinus x bərabərdir. 0,5-də 2də 1 kimi yaza bilərəm. Aha, daha da sadələşdirdik. Yine bu tənliyi həll etmək üçün x nəyə bərabərdir? Sinus 2də 1 alırdı. -1 üstü k pi bölünsün 6 üzərinə gəlinsin pi k şəklində. Burada isə k tam ədədlər üzrə. Yəni cavabımız bu olacaqdır. Daha sonra 19-cu suala baxaq. Deməli 19-cu sualı ilə burada yazaq. Bizə verilib ki, z bərabərdir 19-cu sual. Z bərabərdir 3 üstə gəlsin 4 kompleks ədədi üçün. Deməli z-in qoşması çıxılsın, z ifadəsinin qiymətini tapın. İlk öncə bu biz bilməliyik ki, deməli z qoşma ilə modulu, yəni z qoşmanın modulu ilə bu z-in özünün modulu bir-birinə bərabərdir. Yəni buradan eyni şey çıxsa cavabımız 0 olacaq bu formada. Və yaxud da ki bunun qoşması nədir? Bərabərdir 3 çıxılsın 4 şəklindədir. Və biz bunun modulunu tapırıqsa modul z bərabərdir. Kök altında 3-ün kvadratı 9 üzərinə gəlinsin 16. Bu da bərabərdir. Kök altında 25, ondan isə 5 çıxacaq. Eyni düsturu yuxarı tətbiq eləsək, yəni z qoşmayı tətbiq eləsək, bu da bərabər olacaq. Yəni kök altında 9 üzərinə gəlinsin 16. Bərabərdir. Yenə 5. Yəni düsturumuz buydu. A kvadratı üzərinə gəlinsin B kvadratı. Yəni həqiqi hissə ilə xəyali hissənin kvadratlarının cəmi. Deməli, 2-dən də 5 aldığımıza görə 5-dən də 5 çıxsa, yenə də 0 almış olar. Amma bunu bilən üçün təbii ki, onları yazmağa da ehtiyac yox idi. Daha sonra baxaq, burada biz 20-ci suala. Deməli, 20-ci sualda bizdən 20-ci sualda bizə deyir ki, düz prizmanın oturacağı diaqonalları 12 sm və 16 sm rombdur. Bizdən soruşur ki, prizmanın hündürlüyü 7 sm olarsa, onun yan səthinin sahəsini tapın. Cavabınızı santimetr kvadratlarını həll edin. Deməli, birincisi biz düz prizma çəkməliyik. Düz prizma çəkmək. Daha sonra verilənləri üzərində qeyd edəcək.
Bunu sərgəli çəkək. Tam üstə düşsün. Deməli, bizdən verilənləri üzərinə qeyd eləsək, düz prizmanın oturacağının diaqonalları 12. Oturacağının diaqonalları 12-dirsə, yəni buradan bura olan, yenə səhv çəkdim, buradan bura olan məsafəmiz 12 və buradan burada olan məsafəmizi 16 götürsək, 16 götürsək və bizdən, yəni rombdur. Prizmanın hündürlüyü ona 7 sm olarsa, 7-ni artıq bura qeyd edeyim, bura 7-dir. Bizdən yan səthin sahəsini soruşur. Deməli, bilməliyik ki, yan səthin sahəsi necə tapılırdı? S-yan bərabərdir. S-yan bərabərdir. P oturacaq vurulsun hündürlük. Yəni, mən oturacağın perimetrini tapsam, cavabı tapmış olacaq. Deməli, burada diaqonalları 12 sm verilibsə, bilirik ki, əgər diaqonal kəsmə nöqtəsində nə olur? Yarıya bölünür. O zaman bura olacaq 12-dirsə, bura 12 demişdik. Bura olacaq onda 6, burada olacaq 6 və o zaman burada 8-dir, burada 8-dir. Və bu diaqonallar kəsmə nöqtəsində yarıya bölünür və 90 dərəcə altında kəsişir. Buradan diqqətlə fikir versək, bura bir düzbucaqlı üçbucaq əmələ gətirdi. Katetləri 6, 8 olan bir düzbucaqlı üçbucaq əmələ gətirdi. O zaman mən buranı tapmaq üçün yazmalıyam 6-nın kvadratı üzərinə gəlinsin 8-in kvadratı bərabərdir. Təbii kök altında bu da bərabərdir 10. Deməli, bura 10-dur. İndi mən bunun perimetrini tapsam, o zaman perimetr bərabər olacaq. Deyir, romb dediyinə görə 4A. Bu da bərabərdir. Yəni, eni ilə uzunluq bir-birinə bərabərdir. Bu da bərabərdir 40A. Deməli, perimetrini tapdım. Oturacağın perimetri 40-dır. Düsturda yerinə yazsaq, bərabərdir. Perimetr 40 idi. 40 vurulsun. Hündürlük də öz verilmişdi. Şərtdə 7. Bu da bərabərdir 280 santimetrin kvadratı. Doğru cavab kim olacaq? 280. Daha sonra baxaq 21-ci suala. 20-ci sualı yazdıq. Cavabımız burada oldu 280. İndi baxırıq 21-ci suala. Deməli, 21-ci sualda bizə nə verib? Deyək ki, silindr OX kəsiyinin diaqonalı göydə 73 cm. Oturacağının radiusu isə 1,5 cm-dir. Silindrin hündürlüyünü tapın. Deməli, birinci gəlin silindr çəkək. Deyək ki, bir silindrimiz verilib. Deməli, bunun şəklini sərgəli çəkək ki, sərgəli deyib daha da üstünə qoyuram. Fərz edir ki, bu bir silindrimizdir. Deməli, bizdən silindrin OX kəsiyinin diaqonalı 73, göydə 73 veribsə, yəni bu hissə, qara ilə göstərdiyim bu hissə kökdə 73-dür. Bura kökdə 73-dür. Daha sonra və bizim deməli oturacağın radiusu isə burada olur. Yəni radius bax bu hissə 1,5-dirsə, bu balaca hissə 1,5, o zaman burada 1,5. Ümumi olacaq 3. Onda mən bunları silib ümumi bir 3 yaza bilərəm. O zaman mən bura 3 yaza bilərəm. Deməli bizdən silindrin hündürlüyünü soruşur. Hündürlük bərabərdir sual. Deməli burada diqqətlə fikir versək, təbii ki, bura hündürlük olduğuna görə perpendikulyardır. O zaman hündürlüklə h-ın kvadratı ilə 3-ün kvadratı mənə kökdə 73-ün kvadratını vermiş olacaq. Onda h-ın kvadratı bərabərdir. Kökdə 73-ün kvadratından 73 çıxacaq. 3-ün də kvadratı 9 vermiş olur. Bu da 9. O zaman h-ın kvadratı bərabərdir. 73-dən 9 çıxanda 64. H bərabərdir 8. Deməli, cavabımız 8 imiş. Daha sonra 22-ci sual. Bunu silmək əvəzinə üstün latta yazıram. Demək ki, 22-ci suala. 22-ci sualda bizdən soruşulur ki, 20 nəfər səhnəyə çıxacaq. Həsən ilk üçlük və ya 12-cidən sonra
16-cıya qədər çıxma hadisəsinin ehtimalını tapın. Həsənin ilk üçlükdə, Həsənin ilk üçlükdə və ya 12-cidən sonra 16-cıya qədər çıxma hadisəsinin ehtimalını tapın. Aha. Deməli 20 nəfər varsa, Həsən ilk üçlükdə çıxacaqsa, bunun ehtimalı 20-də 3-dür. 20-də 3. Daha sonra deyir və ya deyirsə biz toplayacağıq. Dediyinə görə artıq toplayırıq. Üzərinə gəlinsin. 20-cidən 12-cidən deməli 16-cıya qədər. 12-cidən 16-ya qədər nə deməkdir? Yəni 12 olmasın. Yəni 13 ya 14-cü olsun, ya da 15-ci olsun. Bu neçədəndir? 3-dür. Yenə burada da ehtimal 3-dür. Yəni daha doğrusu 20-də 3-dür. Yəni yenə üzərinə gələcəm 20-də 3-ü. Bu 3 hardan alındı? İkinci 3 bax buradan aldı. Çünki 3 dənə halımız var. Bu da bərabərdir. Deməli 10-da 3. Bu da bərabərdir 0,3-ə. Deməli ehtimalımız 0,3-ə bərabər imiş. Burada 10-da 3-ü prama yazdım da yəqin ki kəsrlər toplamaqda sorununuz yoxdur. Aha. Sonra baxaq 23-cü sualımıza. Deməli 23-cü sualda bizdən soruşur ki, ABC paralleloqramının adi tərəfi 14 cm və iti bucağı 60 dərəcədir. Burada dərəcənin sıfırıdır, bu belə düşür aşağı. B təpəsindən çəkilmiş hündürlüklərin A təpəsindən başlayaraq 9 və 5 cm-lik hissəyə bölünür. Paralleloqramın perimetrini tapın. Aha. Deməli birinci paralleloqram çəkək. Bu bizim bir paralleloqramımız olsun. Bu niyə belə əyri oldu? Bunu daha da sərgəl çəkərək. Heç olmasa oxşada bilək. %80%. Yox, yəni səhv düşür. Paralleloqramdan sonra bu nəysə. Bir tər çəkdik biraz. Deməli, bunu yenə adlandıraq. Bura olsun A, bura olsun B, bura olsun C, bura olsun D. Bizdən verilib ki, deməli, AD tərəfi 14 cm. Deməli, AD bilək ki, 14-dür. Aha. Biz daha sonra deyək ki, və iti bucağı 60 dərəcə. İti bucağı təbii ki, bura olacaq 60 dərəcə. Deməli, bura 60 dərəcədirsə, buradan çəkilmiş hündürlük. Aha. Deməli, buradan çəkilmiş bu hündürlük varsa, biz bura 90 dərəcədirsə, o zaman deyə bilərik ki, bura 30 dərəcədir. Çünki artıq orada düz bucaq alınır və digər iti bucağı 30 dərəcə qalmış olur. Və bizə deyir ki, deməli, başqa şərtlər verilib burada. Aha, çəkilmiş təpəsindən başlayaraq 9 və 5 cm-lik hissəyə bölünür. Aha, AD təpəsindən başlayaraq 9 və 5 cm-lik. AD tərəfindən başlayarsa, düzdür, indi şəkildə tam uyuşmur üstdə qeyd edildiyimiz rəqəmlər. Amma fərz eləyək ki, bura 9-dur. Çünki şəkil deyir AD təpəsindən başlayaraq. Bura 9, bura isə 5 hissəsi qalır. O zaman bura 30 dərəcə bucaq olduğuna görə 30 dərəcə bucaq qarşısında duran katet 9-dursa, o zaman fetonumuz bizdə 18 imiş. Yəni katetin 2 misli. Aha, bura 18-dir. Deməli, burada 18-dir. Bizdən nəyi soruşurdu? Paralleloqramın perimetrini tapın. Paralleloqramın perimetri P bərabərdir. 2 vurulsun. A üzərinə gəlinsin. B düsturundan tapılır. Təbii ki, burada A uzunluq B N-dir. Bura 18-dir, bura 18-dir və bura AD 14-dirsə, o zaman burada 14 olacaq. Yəni, bərabərdir. 2 vurulsun. 14 üzərinə gəlinsin. 18. Bu da bərabərdir. 2 vurulsun. 14 ilə 18-in cəmi 32. Bu da bərabərdir 64. Deməli, doğru cavabımız olacaq burada bizim 64. Son iki sual. Baxaq burada 24-cü suala. Deməli, 24-cü sualda bizə nələr verib? 24-cü sualı şəkil üzərində qeyd edəcəm. Burada şəklin üzərində. Saçlarım şəklin üzərində yazın. Aha, deməli, bizə burada verilib ki, ABCD və YD xətti. Deməli, M-in YD-yə paraleldir və burada bir dənə kiçik dəyişiklik edəcəm. Burada YM yox, 3 YM yox, yəni 2 dənə EM bərabərdir 3 dənə MB-yə. Bura 3-dür. İndi
Burada gəlin yazaq. Deməli, 2 dənə m parçası 3 dənə mb-yə bərabərdirsə, o zaman bura 2x, mən bura 3x deyə bilərəm. Daha sonra, deməli, və bizdən sonra m, n və d sahəsi bizə nə verib? Olarsa 42 olarsa bizdən soruşur, yəni buranı 42 veribdir. Bizdən soruşur SABC-nin tapın, yəni sahəsini tapın deyir. Aha, deməli biz burada necə həll edə bilərik bunu? Baxaq. Deməli, biz burada oxşarlığa görə təbii ki getsək, oxşarlığa görə getsək. Deməli, baxaq. Baxın, burada 2x-in ümumi bura 2x-dirsə, o zaman bu hissəmiz olacaq. Artıq şəklini biraz yaxınlaşdırım. Deməli, bura 2x-dirsə, o zaman buradan bura olan hissəmiz 5x-dir. Aydın bir məsələdir. İndi 2x-in oxşarlıqla yazacağam. 2x-in ümumi deməli 5x-ə nisbəti, daha doğrusu kvadratlarının nisbəti. Çünki sahədə oxşarlıqda belə bir sahələrlə tərəflər arasında olan əlaqə kvadratik idi orada. Yəni 2x-in 5x-ə nisbətin kvadratı bərabərdir. Buranın sahəsini mən bilmirəm. Buranın da sahəsinə bir s desəm, bərabərdir s-in s üstə gəlinsin 42-yə nisbətinə bərabərdir. Aha. İndi burada təbii ki x-lər gedəcək. Heç bir önəm daşımır orada. Qalacaq nə? 25-də 4 bərabərdir. S bölünsün. S üstə gəlinsin 42. Burada S üstə gəlinsin 42. Bir dəqiqə. Burada bir dənə texnik səhv elədik. Burada mən əgər MB-yə 2 demişəmsə, bura 2 deyil. Bir dənə buranı düzəldək. Aha. Deməli, mən dəyişdim axı, dedim ki, sualın şərtində belə olmalıdır. O zaman 3x buradır. Yoldaşlar, 2x buradır. Düz olsun. Daha, indi burada 25-də 4 bərabərdir. S bölünsün. Bu S-dir. S bölünsün. S üstə gəlinsin 42. Çarpaz vursaq 4S üstə gəlinsin. 4 vurulsun 42 bərabərdir 25S-ə. Deməli, 4S-i sağ tərəfə atsam, alaram 21S bərabərdir 4 vurulsun 42. 21 ilə də 42 ixtisar getsə, burada qalar 2. O zaman S-imiz bərabərdir 8-ə. Deməli, kiçik MB-in üçbucağının sahəsi nə imiş? Bura 8 imiş. Bizdən nəyi soruşurdu? Bizdən ümumi ABC-nin sahəsini soruşurdu və biz unutmayaq ki, Y-də bizdə orta xəttdir. Biz bilirik ki, Y-də orta xətdirsə, orta xətt üçbucağın sahəsin deməli, kiçik, yəni ayırdığı hissə ümumi üçbucağın 4də 1 hissəsinə bərabərdir. Yəni, nə demək istəyirəm? Deyək ki, deməli, ümumimizin sahəsi nədir? S ümumi sahəsi bərabərdir SABC. O zaman burada ayrılan o hissə S, Y, B və D bərabərdir 4də 1 SABC. Belə bir şərtimiz bizim var. Aha, deməli, biz bunu nəzərə alsaq, o zaman SABC bərabərdir. Deməli, bura 8, bura 42-dirsə, o zaman cəmi ümumi nə qədər eləyəcək? Ümumi olacaq, yəni SYB, buradan yazım. SYBD bərabərdir. 42 ilə 8-in cəmi 50-dir. Yəni, bura 50-dir. O zaman mən SABC-ni tapmaq üçün SYBD-ni vurmalıyam. 4də 1-in tərsi 4-ə. Bu da bərabərdir 50 vurulsun 4 bərabərdir 200. Yəni, cavabımız 200 olmuş olacaq.
Daha sonra sonuncu sualımıza baxaq. Deməli, 25-ci sualı burada yazın. Şəklin üzərində daha da yaxşı göstərmək olmur. Aha, birinci gəlin Eylevin diaqramını çəkək burada. Belə, belə. Deməli, bura olsun A, bura B olsun. Bizə buranı verib x çıxılsın 3 və x üstə gəlinsin 3. Bunlar vuruqlarıdır. X üstə gəlinsin 3. Burada verib x üstə gəlinsin C. Bura isə x üstə gəlinsin A. Deməli, bizdə verilib ki, ifadəsi A çoxluğudur. Çoxluğu isə B çoxluğudur. Aha, deməli, mən A-nı da burada yazsaq, deməli, gəlin birinci biz A-nı vuruqlara ayıraq. Çünki bizə deyir ki, ifadəsi A çoxluğudur. Deməli, x kubu üzərinə gəlinsin 2x kvadratı çıxılsın 9x və çıxılsın 18. Bu A çoxluğudur. İndi mən bunu vuruqlara ayırsam, birincidən mən ilk 2-dən olandan x kvadratını çıxartsam, alacam x kvadratı vurulsun x üzərinə gəlinsin 2. Bu hissədən də mənfi 9-u çıxartsam, çıxılsın 9 vurulsun x üzərinə gəlinsin 2. Göründüyü kimi burada da ortaq olan x üstə gəlinsin 2-dir. Onları da çıxarsam, x üstə gəlinsin 2 vurulsun x kvadratı çıxılsın 9. X kvadrat çıxılsın 9-u da A kvadrat çıxılsın B kvadrat kimi ixtisara görə açsaq, olacaq x üstə gəlinsin 2 vurulsun x çıxılsın 3 və x üstə gəlinsin 3. Bu şəkildə. Aha, deməli, buradan biz görürük ki, deməli, A-nın vuruqları x üstə gəlsin 2, x çıxılsın 3 və x üstə gəlsin 3-dür. Və onun 2 dənəsi bura verilib. Deməli, x üstə gəlinsin 2 bura qalır. X üstə gəlinsin 2, bax bu hissəyə qalmış olur. Və mən buradan alıram ki, C 2-yə bərabərdir. Aha, deməli, C 2-yə bərabərdir. Daha sonra, C 2-yə bərabərdirsə, indi gətirib burada yerinə yazsaq. O zaman B-nin vuruqları nə olacaq? B-nin vuruqları olacaq. Bu A-nın vuruqları idi. Bu isə artıq B-nin vuruqlarını yazıram bura. Deməli, B-nin vuruqları olacaq x üstə gəlinsin 2 və x üstə gəlinsin A. Düzdürmü? Və biz şərtə baxsaq, bizdə də deyir ki, B çoxluğu isə x kvadratı üstə gəlsin mx üstə gəlsin 10-dur. Mən oradan m-də tapmalıyım. Deməli, əgər bizim ifadəmizin vuruqlarından biri x üstə gəl 2, o deməkdir ki, yəni bunu sıfıra bərabər edir. X-i tapsam, bu tənliyimin köküdür. Yəni, x üstə gəlinsin 2 onun vuruğudursa, bunu sıfıra çevirən qiymət onun köküdür. X burada nəyə bərabərdir? X bərabərdir mənfi 2. Bu mənfi 2 deməli, B çoxluğumuzu sıfıra çevirir. O zaman mən aparıb yerinə qoysam, x kvadratı üstə gəlinsin mx üstə gəlinsin 10-da yerinə qoysam, bu sıfıra bərabər olmalıdır. X-in burada qiyməti nədir? Mənfi 2-dir. Mənfi 2-nin kvadratı 4 çıxılsın 2m üzərinə gəlinsin 10 bərabərdir 0-a. Buradan da həll edib tapsaq, nə olacaq? Deməli, mənfi 2m bərabərdir, deməli 4 ilə 10-un cəmi 14 bərabərdir 14-ə. Buradan daha doğrusu mənfi 14-ə. M də bərabərdir 7-yə. Deməli, M-in də qiyməti tapdıq 7. Deməli, M 7 imiş. Gətirib yerinə qoysaq, x kvadratı üstə gəlinsin 7x üzərinə gəlinsin 10 almış olacaq. Deməli, biz indi bunu vuruqlara ayırsaq, bunun çünki vuruqları artıq məndə nə qalıb? Məndə bir dənə A qalıb. Mən artıq A-nı tapmalıyam. Aha. Deməli, mən A-nı tapmalıyam. Biz bunu vuruqlara ayırsaq, bu da bərabərdir. Bunu ayırsaq, yazarım ki, x kvadratı üzərinə gəlinsin 5x, üzərinə gəlinsin 2x, üzərinə gəlinsin 10 şəklində yaza bilərəm. Bu da bərabərdir. 7x artı parçaladım. Buradan 5-i çıxarsaq, daha doğrusu x-i çıxartsaq. X-i çıxartsaq alarıq. X üstə gəlinsin 5.
Buradan da alarıq. Üzərinə gəlinsin 2-ni də buradan çıxarsaq x üzərinə gəlinsin 5. Və göründüyü kimi burada x üstə gəlinsin 5-lər eynidir. Bu da bərabərdir. X üstə gəlinsin 5 vurulsun x üzərinə gəlinsin 2. Aha, deməli B-nin vuruqları artıq oldu bu. Bizdə B-nin vuruqları nə idi? Alfada yazsaq, x üstə gəlinsin 2-ni burada yazım. Baxın, B-nin vuruqları buradaydı. B-nin vuruqları buradaydı. Alfada yazsam və burada da x üstə gəlinsin A olmuş olacaqdır. Buna uyğun olaraq da A-nı tapıram neçə? A-nı tapıram 5. Deməli, A-nı 5 tapdım. C-ni isə harada tapmışdıq? C-ni isə 2 tapmışdıq. Gətirək burada yazaq. A-nı da 5 tapdıq. Bu qədər. Bitirdik. Sağ olun. Hələlik inşallah növbəti qəbullarda izah eləyib yerləşdirəcəm.